Oğlum okuyup bitirip in doktorantura da eyni zamanda da doktoranturanı orada Avrupa'da okuduğu için orada belə bir qanun var ki online da okumak olur, imtihanlarda gelir, eyni zamanda Avrupa'da işləyir. Avropada işləyir. Avrupa'da işləyir. Bu bura yaya istirahətə gəlib. Nişana gəlmişdi. Kimin? Nişan elədim oğluma. Simverişdə dedim axı. Aha. İndi də nikahını elədik ayın Haradan 12-sində. aldın? Kimdən aldın? Öz magistraturada tanış olduğu qrup yoldaş deyərdim belə. Qızla olan şəkilini bir verə yefirə. Baxaq. Yox, qızla olan şəkli mən qızın valideyn... Nişanlıdırlar. Yox, nə olsun, indi nişanlıdır. Hələ o mənim gəlinim deyil, hələ mənim ona ixtiyarım o Yox. qədər çatmır. Qızın atası var, qardaşı var. Onların ixtiyar hələ onlarındır. Nə yaxşı verdilər gəlin? Niyə? Yəni Dedi, mən... afət biraz hayli küylüdür, saxlamaz birdən. Əsas oğul Mən deyə. oğlumun sevdiği Gel dedi orada oturaq. Ben çok Hanımı istedim. oğlum kadar sevirəm. Yok bir de sende hayku elə sen dilindədir. Vallahi zavrum. Sen o birisinden qorx. Qorxma. Hansınla qorx? Suyun lalaxanı adamın yerə bak. Hansınla qorx? O mıstır mıstır belə dayanır ya zavrum. Aha. O adamlardan qorxmaq lazımdır.